Beylik ün kitap hansı bolsa danlıq tərcimə əsərlər, məşhur şəxslər tərcim hali, tallanğan leksiyələ, tarzan tərbiyəsi və balıla əsərlər toplanğan avazlıq kitabla dünyası. Beylik ünudar saloni və beylik ünudar əpsini qoşub, turmuş və xizmət işlərinizgə məngülük yardımdə buladığan avazlıq bilimlədən hızır eləm. Beylik ünudar salonunu qoşub, ünudar əpsi kəkərəm. Salon izləş nömeri Belik 77. Mən nəhayta asanla muhabbət dəryasığa qarıq bub gedidigan bir qız. Məyli dostlar oltırışıda, qavaqxanada, yəki köçüdü bolsun, birə yigitini uçratqanımda, bəlkim, bu mən izləp yürgən aq atlıq şahsadəndir dəb oylaymı. Andan uzun öpmeyle onun bilen çıkışıp kaldı. Hem işte şundak güzel. Şirin sohbetle, beden alakası, kızgın muhabbet. Hem de sabah, biz her günü birbirimizi görüp durumuz. Ben ahire, beni düşündüğün birini tapkınımdan hoşal. O minan her bir kılıkımını yakışık yerdi. Siz nahaydı alaydı kızsaydı. Biz dili turmuş keçirişini planlaşka başladık. O, mən hiç kaçan hiç kimde bundak yaxşı görüp bakmağan deydi. O, menin barlıq işkinlişlerimni, əzirəşlerimni etken. O meni körüp atkan şirin tüşümden uyğattı. Bu qəbul qilish nəhayət qiyin bolğan reallıq. Amma demisən bolmaydı. Muhabbət dəryasına bəlkə tez qərq olub getmə. Çünki siz bəlkə tez birsini yaxşı görüb qalsınız. Bu muhabbət emas. Bunu mündəq düşündürək. Həyatımızda aldıraşlıqdan heç qanaq yaxşı bir iş vücudğa gələn emas. Kişilər muhabbət qarğı deyişidi. Çünki biz qatıq aldıraş vaxtımızda qarğı olub qalamız. Siz birsini bir görüb yaxşı görüb qalğanınızda onu düşünüb buldum deyə qalasız. Amma siz faqat onun deyənlərini bilirsiz. Siz onun yürgünü bilib buldum deyə qalasız. Əməliyyat faqat onun xiyalını bildiniz. Siz onun ötmüşünü bildim deyə qalasız. Amma siz faqat bir qismini bildiniz. Qarşı tərəf sizin könlünüzdəki kişi mi emas? Özünü isbatlığını qoyub. İşənçinizin haqqı bikağı verib atın. Ular özləri sizin asu. Mən bir görüb yaxşı görüb qalışının nəhayət ləzzətli tuyğu ikənligini bilmən. Bu faqat bədəndəki hormonların hərəkəti xalas. Amma siz nəmiş qarşı tərəfdən siz saxlayotqan ən doğru kişi ikənligini toliq cəzimləşdirməy turublar. Özünüzdə bəğışlıq kerəksiz. Biz çiraylıq çeçəkləyən, saylıq yoğun bir tip mevlik tərəqqə bir gündə erişəməyimiz. Bu, vaqıtqa muhtaç. Məylə siz onu qançılık pərviş qalan, o, vaqıtqa muhtaç. Heç qanaq tərəq bir keçidil çeçəkləb meyvə bəməydi. Muhabbət məşində, o, vaqıtqa muhtaç. Çünki esinizdə bolsun, siz köçə tikən külünlə onun meyvəsini yiyəməksiz. Yen bir nöqsü şu ki, əgər qanaq söyüşünü bilməsiniz, söyüləşki aldırmam. Çünki siz biləmsiz. O azar yegəndə axırdı sizdən emas, muhabbətdən ağırındı. Mən bulanı sizdən oylab davatım. Mən sizdən gözəl, əhmiyyətlik, mənilik, nişanlıq bir muhabbətə erişinizni ümid qılım. Ən mühimi bu muhabbətin səmimi, real buluşunu ümid qılım. Çünki muhabbət hər gizmə bir xil hissiyyət emas, o bir vədə. Hissiyyət özgərsəmə özgərməz bir vədə. Siz bulanı hər gizmə bir ayda toluq düşünüb bulanmaqsız. Texnikib nadir əsərlərdən huzurlanmaqçı bolsanız, Belik salonumuzu xoş verin. Salon izləş nami Belik 77.